Orxan bəy, salam, xoş gəlmisiniz. Bu gözəl hədiyə görə sizi təbrik edirik, xeyirli olsun. Sizə bir neçə sualımız var bizim. Qalaxias saytı haqqında hardan məlumat almışsınız? Facebookdan. Qalaxias saytı üçün təəssüratlarınız nə olardı bizə? Birinci, yəni, əlbəttə sevindiricidir, yəni bir şey qazanmaq. Təşəkkür edəm, yəni. Öz dostlarınıza Qalaxias saytı haqqında məlumat verərsinizmi və məsləhət verərsinizmi onlara? Əlbəttə ki, elə ondan sonra da hamısına dedim, hamısı sevindi, çox sağ olsun, hamısı maraqlandı. Təşəkkür edirəm, bir daha xeyirli olsun. Sağ olun.